Dostlar, baxın. Baxın, bizi əraziden çıxardılar. Az özünə bax. Bax, görürsünüz. Bak, kənd cəmatını borcu çıxardılar. Bak, qeyri-qanuni fəaliyyət göstərirlər. Üstəlik də, bax belə. Bu çəkisindir, ha? Bak, görürsünüz. Deyir de onu, qanuni sənətimiz var. Gəti qanuni sənəti göstərdə. Qanuni istəyirəm də, gəti göstərdə sənə. Yaxşı. Gəlin. Baxın, görürsünüz insanlar nə vəziyyətə gətiribdir dostlar. Dedi, bura Təngivan kəndidir, burada yeni canlı yayımaçısının qadınlansıdır. Təngivan kəndidir, Lənkəranın Təngivan kəndi. Neçə idi ki, burada daş çarxanası fəaliyyət göstərir, çay yatağında, kəndinin yaxınlığında, yanında. Bak, insanların bak belə bu vəziyyətə gətirirlər. Pay torpağını bak bu vəziyyətə salıblar. Bak, həmin kənd sakin ondan narazıdır. Bak, pay torpaqlarını insanların pis vəziyyətə salıblar. Meşə cinsli ağacları kökündən çıxardıblar. Yəni belə bir müəssisədir və qeyri-qanuni fəaliyyət göstərir bu müəssisə. Ekologiya Nazirliyi də rəsmi olaraq kənd sakininə məktubda bildirib ki, bu müəssisənin sənədləri toplanılıb, deməli, baş prokurorluğa göndərilib və orada cinayət işi açılıb. Yəni, baş prokurorluqda bu məsələ ilə bağlı cinayət işi açılıb, ancaq hələ də bu müəssisə fəaliyyət göstərir və üstümüzə gəlirlər. Yəni, biz əraziyə daxil olmaq istəyirik, deyirlər ki, yox, bu ərazi bizə məxsusdur, siz bura daxil ola bilməzsiniz. Bu ərazini belə icarəyə götürüblər və pis vəziyyətə salırlar. Dediyim kimi, neçə idi, kənd sakinləri bundan narazıdır. Bununla bağlı müxtəlif qurumlara, yəni bütün qurumlara demək olar ki, hara ki müraciət eləmək olar, bütün qurumlara müraciət eləyiblər. Və fakt odur ki, qeyri-qanuni də ancaq bu müəssisə fəaliyyətini dayandırmır. Yəni bu müəssisəni daha doğrusu fəaliyyətini dayandırmırlar. Baş prokurorluq bir göstəriş vermiş ki, bu müəssisə fəaliyyətini dayandırsın. Bax, bu qədər insan bundan narazıdır. Bax, kəndçilər, bütün bu kənd sakinləri bundan narazıdır. Ancaq bunlar kimə arxanalılar, kimə güvənirlər bilinmir. Bax, gedir, qarşıda da görməzə hər şey. Biabırçılıqdır dostlar bu, biabırçılıq. Yəni, insanları bu vəziyyətə salmaq, ətraf mühiti bu vəziyyətə salmaq biabırçılıqdır, valla. Buna göz yumanda. Bax. Səs-küyü eşitirsiniz. Burada dayanmaq, bu səs-küyü də dayanmaq belə çətindir. Baxın dostlar, evlər, bax, buradır, bax, görürsünüz evlər. Təngivan kəndi buradır. Baxın, orada da evlər var. İki kəndin arasında, bax, iş gedir, görürsünüz. Dostlar, yəni deməyə söz yoxdur. Dediyim kimi, qeyri-qanuni fəaliyyət göstərirlər və bu müəssisəyə də bir söz deyən yoxdur. Yəni bu müəssisə kimindir? Yəni çıxsın ortaya. Bu olmaz axı belə. Bu qədər insanı, bu qədər yəni təbiəti bu vəziyyətə salmaq, ətraf mühiti bu vəziyyətə salmaq yəni qardaş, olmaz. Düzgün deyil. Və bununla bağlı dediyim kimi, bu faktdir ki, bu müəssisə qeyri-qanuni fəaliyyət göstərir. Haradadır baş prokuror? Haradadır ekologiya naziri? Yəni buna cavab verməlidirlər. Bu ciddi məsələdir.